Herkəsə mərhəb arkadaşlar, Macin TV kanalıma hoş gəldiniz. Yeni bir video ilə qarşınızdayım. Arkadaşlar, bugünkü videomuzda başarılı və karizmatik oyuncumu Can Yaman'ın arkadaşlarıyla olan yepyeni müxteşəm görüntülər gəldi. Mən də bu görüntüləri sizlər üçün Macin TV kanalında video halində sunuyorum. Umarım bəyənirsiniz. Videomu bəyəndiyseniz kanalımı izləməyi və bildirimləri açıb tutmayı unutmayın. Şimdilik məndə bu qədər. Yeni videomuzda görüşmək üzərə. Hoşça kalın.